Ha, Dilquşanın dükkanının yeri de bura. Bu Vidadi küçəsinə gedən yoldu. Heç nə qalmayıb. Bu göz balinsası. Qədim göz balinsası, musiqi məktəbi. Ha, heç nə qalmayıb. Buradan gedir. Ha, gedir. Bağlı. Kiram çəkir. Bu düşür. Gülpəri xalam bilə gedən yol. Ki biraz bəlkə buradan gedə yaşa. Qorxmaz gəlin evə. Qoy qayıdım həçək. Qorxmaz gəlin evə mən deyə bu qalır. Neydi o? Əli dedesin o. Gidək rəhmətli. Çeyinin evində çəkək. Ağ daşlıq var ya. Gözlər xanım. Mətər əsər alamət qalmıyor. Görün, bax bura, yaxınlaşırıq rəhmətli Gülpəri xalam bilin evinin yanına. Bax, bu ara yol, buradan ara yol gələcək, bu ara yol keçirdi ora. Onlar, bax, bu da rəhmətli Gülpəri xalam bilin evinin. Haradır, hə də baba, bu ara yol budur. Hə, bu ara yol budur, buradan gedirdi şeyə. Bu da rəhmətli Gülpəri xalam bilin evinin yeri. Evinin yeri. Bu birəcə də keçim qabağa. Laf görüm. Nətərdir. Qoy görüm. Bax, sağ tərəfdə. Sağ tərəf. Bax, sağ tərəf. İnternatdır. İnternatdır. Yeri bombalan boşdur. Yeri bombalan boş. Bombalan boş. Bax, burada da Rövşən. Kərkədan Rövşənin butqası var idi. Burada işləyərdi. Burada bir ticarət mərkəzi idi. Ancaq deyil, itibarlarının yeri qalıb. Onun da qabağında bax, belə, bax, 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 bu da rəhmətli Gülpəri xalam bilin evinin. Xalam oldu. Hə, yerdi. Qanunsuz ağaçlar vardı. Ondan çəyib. Əymişdi burada. Hə, hə. Bax, o deyil, itibarları qoyurmuş. Şey, bax, o da göy görkür. Bax, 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 bura şeydi, bax. Rəhmətli Gülpəri xalam bilin evinin yeridir. Burada gəlirdi, bax, bax, bu da artıq heç nə qalmıyıb ondan burada. Bir balada da orada pekarının yeridir. Pekarının yerini tamam aparıblar. Bombalan boşdur pekarının yeri. Hə, bax. Pekarının yeri. Bombalan boşdur. Bax, pekarının yerini görsən, şey deyir. Şey oynuyor. Dağ təpədir. Buradan hərlənir. İnternatın yeri də bax, bu cürdür. Va, internatın yeri bax. Ancaq ağaçdadır, yəni başqa bir şey çəkmək olmur burada. Çəkmək olmur burada. O biraz, buradan baxanda, buradan da göz balinsasından aşağı olan o difar qalıb. Göz balinsasının bərisində olan internatın yuxarı tərəfindəki o difar qalıb. Deyil, o difar qalıb. Amma burada artıq heç nə qalmayıb. Heç nə qalmayıb. Buradan da düz arxaya da baxanda rəhmət Gülpəri xalam bilin evinin o yalın başındakı köhnə Rus məktəbinin yanındakı yerləri görür. İndi bilmirəm. Düşür düşmür. Belə. Yəni Füzuli şəhəri artıq belədir.